قابلت السيد شو بفهم. نمره صورهم عمر الله نمره صورهم Ağır vəziyyəti bir nəfər yaralı gətirilmişdir. Yaralının vəziyyəti son dərəcə ağırdır. Gətirənlərin deməsinə görə avtoqəza nəticəsində xəsarət alıb. Ondan 10 dəqiqə sonra 2 nəfər başqa maşınla yaralı, 2 nəfər də daxil olub. Onlar da müayinə olundu. Hal-hazırda travma şöbəsində müalicə davam edir.